70 il. Öy dünyanın 1/5-i qədər olan bir məmləkatə yaz gəlmədi. 70 il bir o boyda bir məmləkat, o boyda bir ölkə, Sovetlər boyda bir ölkə soyuq qış dövrəmində yaşadı. Yay o cırhacırında adamlar eee soyuqdan titrəsələr. Qışın soyuğunda bəzən belə heç o qədər e, artıq bədənlər donub şeymiş ki, qışın qışın soyuğu belə o sadaqəbə ilə bənzər oldu. Həmin şey idi. Eyni mən demişəm, bolşevik zehniyyəti, bolşevik düşüncəsi, bolşevik təfəkkürü, proseslərə bolşevik yanaşması və lütlərin, lüfenlərin, o düz istəyim, gədələrin bəy olduğu, gədələrin bəy olduğu bəyə çevrildiyi zaman olduğu kimi yerindədir. Baxın. Əsən hamını tanıdığı adamlar var da, mənim də, Tayilkimbəy sənin də tamaşaçılarında və çandırınızı, kəsayınızı, əlinizi var, qonşularınızı yadınızda salın. O dövrün ən belə də kifaqır, ən hətta bəzən orada da fitrə deyildilər, ev. Fitrənə böyük yan adamları e, indi gəlib hamısı olub, bilirsən, hamısı milyonerdir. E, gözləri ağının altında seçmir. Mən isə girəndə hamı qabağına gürür. Və adamlar özlər də havalanırlar, çə, məndə bu yətdi adammış. O bizdə bir ağəli kişi vardı. O yaxşı söz ustası deyirdilər ona. Deyirdi ki, adam öləndə o qədər tərvrilər ölüyəsində mətər qarşı çapına boyda da bəymiş. İndi, yəni 37 havası ilə məmləkəti yaşatmaq bizə yaxşı heç nə bərd edəmir. Mən heç o fikirdə deyiləm ki, korrupsionerlər, ondan sonra bu rüşvətxorlar, bax bu haqsızlıq, ədalətsizlik məmurluq öz başının altına göz yumusun, amma sistemin özünün mahiyyətindən olsa, bu doğursa, bu ölkə ha hakim qılınmış zehniyyətin yaratdığı, gətirdiyi fəlsəfə budursa, bu rejimin Yaşam felsefəsi, yaşam, yaşamın korrupsiya, onun qanı, ee, rüşvət, e, canı korrupsiyaya bağlıdırsa, divin canı şəhər olan kimi, bu günkü rejimin canı bu korrupsiyaya rüşvətlə bağlıdır. Mən bir daha deyirəm, sabahlarım korrupsiya rüşvəti bu ölkədə durdurur. Paket sistemini dayandır. 2 saat çaymaz. 2 saat çaymaz. Rejim sistem çökecək. Niyə? Çünki baxın, adam üç 300 400 manata gol çəkir. Tutaq ki, 4000, 5000, 500, bəzən 15 min, 20 min paket alır. Paket alır bəzən. Məsələn. Baxın, mən elə-belə müqayisə üçün bir şey deyəcəm də. Bizim evdə bax yani, bir lampışka yanır, dem bilmirəm də, istiyəndə bu kompüter, televizor qoyala demək də bunun bir xərci var da. Ayda olmayanda o 50 manat, 60 manatlıq borc çıxır. Aç indi 4 yan dolu Bağdadlar var, e, bu şantlıq evləri var. Ondan sonra bax bu marketlər var, filan var. A burda sizin oboyda gecə-günüz cil çırağı var, gecə-günüz. Ondan sonra ətrafı nə bilirəm bax belə e, elə bil günüzdür, hə? Ondan sonra böyük-böyük soyuducu sistemləri, ondan sonra nə bilirəm bax bu güclü qoxan nəsilləri filan. Gedib baxırsan, mən məsələn ki, iki otaqlı evdə zavodum yox, fabrikim yox deyirəm də, insanın su da içməyə yox, televizor üstü nə bilirəm indi xladinix stiyi 1-4 nə qədə laqışa yanır, düzdür? Amma mən 60 manat pul ödəyirəm. Gedib baxırsan, bunun ödəddiyi 240 manat, 250 manat айdanıb. Ən yaxşısı da 500 manat ödəyəcəkmiş. Ki belə oturub hesaba vurursam, ki mən 60 manat verəndə buların ən az verdiyi ay 60.000 manat olmalıdı. Amma yox. Yəni bizim mə? o hamısı da mərkəzdən belə gəlir. Çünki o şadır evləri də Sərdarın deyir, onun hamısının əmində sorğuda başı gedir o deyən bəzən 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 də bax belə şeyləri gedirlər üstünə ha o orada idracı qoyublar ha o dediyim o kənddə kəsə deyirəm salam verməyə də bilərəm indi yadı burda nə bilirəm şadlıqı bu sahib olub deyəm ha qurucular aralarında korrupsiyanı qoydular nə, nə bilərəm bələdiyyə sədri tutmur bu kara bələdiyyənin torpaq satmaqda başqa nəyiçi var ki bələdiyyə deyir ki bu və bu torpaq satan adam korrupsiyanla məşğul orda vətənin torpağını kimsə ki? sata bilər ki necəsa təbii Bax, nə qədər bələdiyyələr torpaq satıb böyük edər. Nə qədər? Kim bura dedi ki, bələdiyyə torpaq satıb gedibdik. Yo, ev tikib qotaranda icra komitəsi gəlir ki, bələdiyyən sənədin mətamla, bələdiyyə kimdir ki, belə sənəd versin. Və bələdiyyə kimdir olsun, gedib bələdiyyədən soruşur. Ortada nə qalır? Bələdiyyə öz yerində qalır, hə? Ha? E, i̇cra hakimilə gələn təzə icraçı ordan öz haqqını alır. Ortada evi yığılan o yazılıq mətomda sorur. Bələdiyyə də rüşvət verir, icraçı da rüşvət verir. Və o qədər pul xərçətdə ev tikir. İkinci yine ya yağ ya yağ Ya da pulunu o iki kat, üç kat alıp o, o günlük üyesi yapışacaklar. Ya bu, bu sistemin mahiyeti budur. Bu siyasetin özü budur. Bu siyaset böyle istiyor. Bugün Azerbaycan idare edilen siyasetin mahiyeti budur. Beş tane başçı tutsun, otuz beş tane başçı tutsun, beş tane nazir mavini tutsun, kırk tane nazir tutsun. Bu, bu sistemin mahiyeti budur. Bakın, dönemde sıra kacında uşağı tuttular. E, o, o, o modulda da koyular. Ə bu məsələn açıldığı heç bildi. 1 ilin müddətində nə təz belə korrupsiya oldu. Niyə? Buna prezident deyə də məmarlı başdı xalqla çalışışdı. Xalqın qulluqudur. Budayfərə gedir. Və o bilir ki, də orada prezident dedi, bax gedir, oturur. Bu çap çatmalıdı axı. Görürlər ki, mələ gəlmir. Haqq hesablar düz gəlməyir. E, o zaman başdırlar buna, bu da ehtiyacı var axı. İndi bu günlərdə dönənləri bəlli olsun, mən harda xoğudum. Hələ o modul xəstəxanaların maaşını kim verdiyi bəlli deyil. Bu fövqəladə halların adından çıxmalı, təbibin büdcəsindən gəlməlidir. Yəni adam maaşsız istəyir. Bu adam oturub dedib, maaş da, dibə, da ya, aldığı maaşdır orada. O zaman buna başlayırlar agentləri ora gəlir, 84 min üçün burda gəldi adiyyətləri var. Agentlərin tərəfindən bunu başlayırlar ə, pul, paçqanla pul göndərməyə. 1 2 3 4-cü də əməliyyat eləyirlər, tap götür. Nə var, xarapsan məşğul ol. Əndə bu gördüyünüz bir cavan adam necə olur bu qarşılanıb. Amma sistemin mahiyyəti, rejimin mahiyyəti budusa. Bu ölkədə onsuz da belədir bu günə qədər. Mən bilmirəm barmağın bir barmağının sayı qədər adam taparsanmı ki, bu ölkədə pulmay, işini bitirənlə qanını qanıtsız, bütün, bütün işlər rüşvətlə ya verilib, düzəlib, ya alınıb, düzəlib. Yəni bu ölkədə bu cinayətə bulaşmayan bir adam yoxdur. Nədir? Bunlar bütün ölkəni rüşvət qurdu deyə təzəqlər. Ha? Bəli. Sistemi dəyişəcək. Gürcüstan qulağımızın dibində sakasız bir paça uşaq gəldi. Bu gün də Gürcüstanda rüşvət verməyə cəhd edərsən dərhal həbsə tutulursan. Də, dərhal. Amma indi elə gündə onda elə ilə həbslər başlandı filan oldu. Xüsusilə Ulan, də, də bu gün Sədarbəy, bu gün bilirsiz nə qədər həbslər olur. Müəllimdən, məktəb direktorundan. Dəyikdəndə... Də Hələ biz bu gün bu biraz o ardı-sanı ortada ilə biraz danışmalıyıq. Başçıdır, başçının məvəndə məktəb direktorudur. Və hər gün nə qədər adam tutur bu ölkədə xəbəriniz var? Yəni ondan da istəmək. Bunu kim bilmək? Ki, bu ölkədə iş adamı ol, nə bilim quş adamı ol, toy adamı ol, yer adamı ol, pərember ol, nə bilim beynəs rol, gedəoğlu, gedəoğlu. Kim bilir ki, sən gedib orada bir manat verməsən, səhədcikdən ərayət etməyəcəksən, mən bu günə də yaşayıram mən. Hə? Bunu kim bilmir ki? İndi bunu hamısını tutmaq lazımdır. Tutmaq yox. Bu yox. O cəhkanın susacaq müzdə. Bəzən rejik diye bir şey yok. Yani Ya da zek istiyorsa buna normal maaş vereceğim. Zek müdürü bu boyda razının tasarrufuna mesuliyet taşıyırlar. O kadar ona maaş vereceğim ki o darıkmasın, çarıkmasın, öz yaşayabilsin, tasarrufat edere bilsin. Yani Evazında da adamdan hiç tere vereceğim. Zek orada ot. Adım kitapta da yok, defterde yok, kanunda yok. Hiçbir zatta bütçede zeklere zat ayrılmır. Yani ayrı bütçe ayrı bir yoktur. Şu kanunda yoktur. Ona da değil ki işte. İstiyatlar i̇şte ne diyecek? Salur paspartika nə bax ev ev ayda 2 dəfə, bəzən 2 aydan bir ev ev salır. Hər yəqin də arasında gör nə qədər mənzillər var da. Bir-bir qafiq deyir, deyir ki, nə bilməy pulu ver. O nə ev puludur, nə deyib. Kreditansiya yox, hesab yox, bank yox. Hər adam da bax məsələn ki, 200-lü, 300, 500, 1000-lə ev var da, hər yəqin arasında düzdür. Min evin hərəsindən heç 1 manat alanda 10 manat edir. Hərəsindən 10 manat alanda 100 manat edir, düzdür? Bir gündə 100 manatı yığ, gəl otur Ve işin de gidecek, özüm de krallaşım Mercedes sürede. Bu yaxşı kastumun da olacak, kalış da olacak. Özüm de hiç ki var mı? Burada Bağdat'ta, burada mənim Bağdat'ta çok halifeli. Yani bu sistemden doğan şeydir. Bugün o idra basını da. Açı dünyanın arasında görünür. Mən hem şey özüm de deyirəm. İndi adamların yüzde biri olur da, mesela için minden bir, milyonda bir adamlar. Açı toyda qabal çalan, toyda qabal çalan bir adamı Nəcürə nağlı Nə ilə gətirib icra başçısı qoyarsan, çür. E, Bəlkə hər şeydə bu şəkildə də qeyd olunub. Qaval çalmaq, əsdə vurmaq, qaval çalmaq mən onu aşağılamaq üçün demirəm, ha. A toyda qaval çalmaq icra başçısı o deyəndə şeydir ki, təsərrüfatı biləcək, kəndini biləcək, adamlarla necə işləmək. Bu toyda qaval çalmaq bir sənətdir də, o qavalını da mükəmməl çala bilər. Amma icra başçısı bir sənət deyil. Sadəcə bir sənətin mükəmməl bir məhdil. İcra başçısı bütün ərazinin hakimi olabilecek. Eraziye hakim olabilecek, təsarifat kimi təsarifatı, sənayeni, iqtisadiyyatı, ondan sonra ne bileyim, sosial hayatı, bunun hamısını belə gözüyü. Mən o da buradan demiştim, icra başsız olan adam, ərazisinde tək bir uşaq az yattığını bilirsə, O gecə yuxu ona haramdır. Bax o icra başçısıdır ocaq. İndi toyda qovalsarmaqla icra başçısı nə əlaqə? O da bir çıxmışdı. Davuda restoranda mənim ofisiyaldı imiş. Ya bilmirəm. Sonra da restorasa. Yəni Sadıl bəy, mən elə onu göstərirəm. Həps solundan icra başçılarının əvvəlki iş yerləri, tamada, zotex, ofisant, ya da bu sənəti biz tamada olsan, zotex olsan, sən diyen kimi. Onun üzü də birlişdir, bir sənəti. Xüsusilə də elə şəxsə səhrin də müəllim də zotex dostumuz var. Burdan da salamlayırıq. O qardaşımızı dostunuzdur. Bəs məsələn, elə getdi, düz istəyirəm. Düz deyəsən, amma ona deyirəm, bu tam adayı. Qaval çalmaq qaval bizim milli musiqi sənətimiz. Milli musiqi alətimizdir və bunun ustad da tarixi adı keçmiş sənətçiləri olub. Sizə müğənnə olsun. Nə bilim, afisant olmaq ayıblı bir şey deyil ki, ümmətcə ailəsinə çörək qazanmaq, amma ömrünün deməli bütün öz qala o yarısından çoxunu də də podnosta çıxmaqdan başqa heçini görməmiş bir adam necə bir rayonu idarə edə bilər ki? İqtisadiyyatı biləcəm deyirəm, siyasəti biləcəm, maliyyəni biləcəm. Bunun da yəni o tam deyiram da bunun fitrətən istedadlı olan, fitrətən qabiliyyətli adamlar anadan doğulur. İndi əvvəllər şahların, sultanların dövründə institut yox idi deyir Aristoteli. Amma bax ki e, Fatih Mehmet Fatih 17 yaşında getdi İstanbul aldı. E? Ona Zəhra Şəh İsmail 14 yaşındaykı bitə gəldi. 14 əyalət aldı, o, o imperiya vurdu. Mən Pi -Pi Piotrun özü dələph yotor. 17 yaşındaykı bitə gəlir. İskəndər, İskəndər bizə amma uşaq idi. 3 yaşda dünyanı bütün fəth elədi. Bu milyonda bir tarixdən fitrədən anadan gəlmə o qabiliyyət sahibləri bir ayrı məsələdir. Amma indi belə addımbaşı, abu yaxşı qaval çalar, nə var? Bu pul, pul rüşvət, hamısının elində rüşvətdir. Bəli, Sədal bəy. Rüşvət məsələsi o olsa. Bir də, bir də bir məsələm də deyim bitirək. O dönəncə vaxtı çox uzadırıq. Qonaqımız var, hə. Məsələ nədir? İndi bayaqla baxırdım, adam danışır deyəsən şey, indi prezident hardan biləcək ki? Bunu belədir, onu təqdim edən var, onu nə bilməm. Yaxşı, prezident 1 il bilmədi, 2 il bilmədi, 3 il bilmədi, 5 il, 30 ildir prezident bilmirsə, 30 ildir. Bundan sonra da neçə il olmalı ki, prezident bilsin ki, buna gətirib üzr istəyirəm rezetdə mərebəğə başladım. Millətimiz də, tamaşaçılarımız da. Am prezi, axı bilməlisən bu nə soxuşdurduqları nədir da? Bildin. Bu adam bir baxırsan bunun sicili var. Əlinə alsan bağsana bu podnostlara. Bu qaloçalan olur bu kişi. Am bir gəl otu görüm bura. 2 dəfə gələk, 2 neçə edir məsəl soruşdum da. 4 dəfə 4 neçə edir? 8 dəfə 6 neçə edir? Biraz da çaşırırsan bunu. Adam quru qalacaq. Deyirsəm tuturlar, Cəhənnəmə otdur. Onu da gətirib təqdim eləyən çağır bizimə tüpürsən 2 dəfə, 1 dəfə. O da gətirməcə adamdır. E, bu, bu indi sən doğrudan belə də qəribə şeydir. Eyni ilə Stalin dövrüdür. Yaxşı iş nə varsa, təvar Stalin, müharibəni də Stalinlə, Stalin düşüb, Stalin, Stalin nə bilim kommunizmi qurdu, Stalin nə bilim o yaxşı iş nə var, İlham Əliyev eləyib, yaxşı iş ölkədə. Pis iş nə var? Başçı quraçlarıdır, təqdim eləyən cinahçılardır, nə bilim, iqtisadiyyat siyasət şöbə cinahçılarıdır. Ənində son anda mən bilmək istəyirəm Və zətən də bilirəm. Bu ölkənin, eee, daxili siyasətini kim təyin edir? Təhsil siyasəti, ona zəyyə siyasəti, xarici siyasət, daxili siyasət. Bunun təyinatçısı, bunun e, ide, ideya verən evə bunun başında duran kimdir? Bütün məsuliyyət onun üstündədir. Zənnə görə indi 38-ci 37 ildə, 37-ci illərdə olduğu kimi, ha, adamları bir yona aparırlar, adamlar da ta orada oturur və e, müstəntiqin qabağında oturur. Orda da içimdən keçək, yəni İlham Əliyevin xəbəri yoxdur. Cənab prezident bilsə məni burdan çıxardacaq. Həqiqət də fikirlərdim, bundan xəbəri də yoxdursa bu da hapisdir. Ona görə bir az mən də təşəkkür əsədə dedim. Sözləri və doğru bildiklərimi demək olar ki, yan oldu. Kiminə xoş gəlir gəlsin. Hətta İlham Əliyevin belə mənim dedikləmə xoş gəlməyəcəyi məni qəti bağlamasın. Amma mən gəlsin, otursun, mən onun üzünə də belə deyəcəm. Cənab prezident, 30 ildə siz hələ də bax və ətrafınızda baş verənlərdən Yəni belə deyilər kimi xəbərsizsinizsə, o zaman daha biz necəyə şey görə deyək? Ona bir cavab olmadı da. Mənə təşəkkür edə bilərsiniz deyə bildimsin. Çox sağ ol Sərdar bəyci.